Salam, Kanal Üçün efirində xəbərlərə baxırsınız, əvvəlcə anonslarla tanış olaq. Cəza çəkmə müəssisəsində qiyasa qarşı təxribat hazırlanır. Şura Əmiraslanova. Baş nazir narazılıq doğuran qərarı ləğv etdi. Oktay Şirəliyevin oğlu vəzifəsindən getdi. İndi isə daha ətraflı. Ombudsmanın Milli Preventiv Qrupunun üzvləri Penitensiar Xidmətin Qobustandakı həbsxanasına gediblər. Bu barədə Ombudsman aparatı məlumat yayıb. Məlumatda vurğulanır ki, baş çəkmə xəbərdarlıqsız həyata keçirilib. Ombudsmanın Milli Preventiv Qrupunun üzvləri Penitensiar Xidmətin Qobustandakı həbsxanasına gediblər. Bu barədə Ombudsman aparatı məlumat yayıb. Məlumatda vurğulanır ki, baş çəkmə xəbərdarlıqsız həyata keçirilib. Qurum bildirir ki, baş çəkmədə məqsəd məhbusların saxlanma şəraitinin, rəftarın və daxil olmuş müraciətlərin araşdırılması, məhkumların hüquqlarının təmin olunması, vəziyyətinin öyrənilməsi olub. Məlumatda habelə qeyd edilir ki, müəssisənin məhkumların saxlandığı rejim korpuslarına, cərimə təcridxanasına, tibbi sanitar hissəsinə və digər obyektlərə baxış keçirilib. Saxlanılma şəraiti habelə tibbi yardımın təşkili, qidalanma, içməli, isti, soyuq, su təminatı, sovqat, gəzinti, görüş, telefon danışıqları ilə bağlı mövcud vəziyyət və sənədləşmə araşdırılıb. Müəssisənin bəzi rejim korpuslarının kameralarında saxlanılma şəraitinin təkmilləşdirilməsinə ehtiyacın olduğu müşahidə edilib. Xatırladaq ki, son günlər Qobustandakı həbsxanada cəza çəkən Müsəlman Birliyi Hərəkatının rəhbərləri Talib Bağırov və Abbas Hüseynin işkəncəyə məruz qalmaları ilə bağlı iddialar səslənib. Penitensiar xidmət isə bu iddiaları təkzib edib. 10 il azadlıqdan məhrum edilən fəal Qiyas İbrahimovun anası Şura Əmiraslanova cəza çəkmə müəssisəsində oğluna qarşı təxribat hazırlandığını və ona töhmət verildiyini bildirib. Şura Əmiraslanova bunu onun mediada gedən yazıları və çıxışları ilə bağlı olduğunu deyib. Cəza çəkmə müəssisəsində oğluma qarşı təxribat hazırlanır, ona töhmət verilib. Bunu hazırda həbsdə olan fəal Qiyas İbrahimovun anası Şura Əmiraslanova Facebook hesabında yazıb. O, fevralın 6-sında oğlu ilə telefonla danışıb. Şura Əmiraslanovanın sözlərinə görə Qiyas İbrahimov bildirib ki, rəis müavini Şakir Qəniyev baraka gələrək ona aid əşyaları yoxlayıb və çarpayısının səliqəsiz olduğunu deyib. Stat. Mənimlə birgə 7 nəfəri 6 saat ayaq üstə saxlayıblar. Bununla da dustaqlarla mənim aramda narazılıq yaratmağa çalışırlar. Şura Əmiraslanova əlavə edib ki, telefon nəzarətçisi Qiyas İbrahimovu nələrsə yazıb bayra ötürməkdə ittiham edib. Telefon nəzarətçisi mənə dedi ki, sən nəzarətdəsən, ciblərini yoxlayacam, sən nələrisə yazıb telefonla bayra çıxarırsan. Mənsə cibimdə heç bir şey olmadığını və həbsxananın qayda qanunlarına tam riayət etdiyimi dedim, deyə Qiyas İbrahimov bildirib. Qiyas İbrahimov anasına deyib ki, əgər mənim cibimdən, yatağımdan, əşyalarımın arasından hər hansı silah, narkotik vasitə və s. çıxsa, bu birbaşa rəhbərliyin işidir. Şura Əmiraslanova bu təzyiqlərin oğlunun 2 gün əvvəl mediada yayılmış yazısı ilə bağlı olduğunu qeyd edib. Bugün Azərbaycan Prezidenti İlham Əliyev zəlzələnin baş verdiyi Şamaxıya gəlib. Bugün Azərbaycan Prezidenti İlham Əliyev zəlzələnin baş verdiyi Şamaxıya gəlib. Xəbər verilir ki, Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov və Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov dövlət başçısına fevralın 5-də və 6-da təbii fəlakətin törətdiyi fəsadlar barədə yerində məlumat veriblər. Prezident İlham Əliyev zəlzələdən zərər çəkən tikililərə baxıb, sakinlərlə söhbət edib. Baş nazir Novruz Məmmədov bir neçə gün öncə meşə təsərrüfatına dəymiş ziyana görə maddi məsuliyyətə cəlb edilmə qaydaları haqqında imzaladığı qərarı ləğv edib. Azərbaycan Nazirlər Kabinetinin meşə təsərrüfatına dəymiş ziyana görə maddi məsuliyyətə cəlb edilmə qaydaları haqqında 1993-cü il 27 dekabr tarixli 636 nömrəli və meşə qanunvericiliyinin pozulması hallarının qarşısının alınması tədbirləri haqqında 2004-cü il 30 sentyabr tarixli 145 nömrəli qərarlarında dəyişikliklər edilməsi haqqında Nazirlər Kabinetinin 2019-cu il 31 yanvar tarixli 30 nömrəli qərarının 1.2-ci bəndində 1-7 rəqəmləri 1-4-6-7 rəqəmləri ilə əvəz edilib və 5 nömrəli əlavəsi ləğv olunub. Bununla bağlı sənədi Baş nazir Novruz Məmmədov imzalayıb. Xatırladaq ki, fevralın 6-sında Prezident İlham Əliyev bu qərarın ləğv edilməsi ilə bağlı göstəriş verib. Daha bir məmurun oğlu vəzifəsindən getdi. Səhiyyə naziri Oktar Şirəliyevin oğlu Azərbaycan Beynəlxalq Bank Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədr müavini Murad Şirəliyev işdən çıxıb.
Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədr müavini Murad Şirəliyev işdən çıxıb. Murad Şirəliyev işdən ayrılmaqla bağlı ərizə yazıb. O, Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının 2018-ci il dekabrın 25-də keçirilən iclasında bu qərarını açıqlayıb. Şuranın həmin iclasında 2018-ci il üzrə maliyyə göstəricilərinə baxılıb, 2019-cu il üzrə büdcə layihəsi müzakirə edilib və Şuranın səlahiyyətlərinə aid olan bir sıra kredit müraciətlərinə dair qərarlar verilib. İclasda bankın baş direktoru Vasif Əhmədov idarə heyətinə üzv seçilərək idarə heyəti sədrinin müavini vəzifəsinə təyin edilib. Qeyd edək ki, Səhiyyə Naziri Oxtar Şirəliyevin oğlu olan Murad Şirəliyev 2015-ci ilin iyul ayından 2018-ci ilin dekabr ayına qədər Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin sədr müavini olub. Onun Almanya şirkəti olan Solaris şirkətində direktor vəzifəsinə təyinat aldığı bildirilir. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.